1970-ci illərin populyar Sills and Crofts qrupunun üzvü Jim Sills 80 yaşında vəfat edib. Bu barədə Dünya Ulduzunun ailəsi sosial şəbəkə hesablarında məlumat verib. Tanınmış sənətkar daha çox Yay Mühi, Brilliant Qız, Bir Daha Bu Yolu Keçməyəcəyik kimi bəstələri ilə ürəkləri fəth edib. Onun mahnıları müasir dövrdə də öz aktuallığını saxlayır və gənclər tərəfindən rəğbətlə qarşılanır.